Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ermənistan parlamentində Qarabağdan olan erməni köçkünlərin problemlərinin müzakirəsi keçirilib. Müzakirələr parlamentin insan haqları və ictimai məsələlər üzrə daimi komissiyası tərəfindən təşkil edilib. Şuşadan qaçqın düşmüş erməni əhalisi adlı qeyri-hökumət təşkilatının üzvü Aşot Artunyan müzakirələr zamanı bildirib ki, Arayik Artunyan Qarabağdakı qanunsuz silahlı dəstələri buraxmağa hazırlaşır. Aşot Artunyan deyib ki, Arayik Artunyandan soruşub ki, ona kim bu haqqı verib? Onun isə cavabı qarşılığında bu olub ki, azərbaycanlılar ordunun buraxılmasını tələb edir. ABŞ-ın Suriye, İraq və İordaniyanın sərhədlərinin kəsişməsində yerləşən bazasına hücum olunub. Livanın Al-Mayadin kanalının verdiyi məlumata görə, ABŞ-ın və Qərb koalisiyasının Suriyanın Ət-Tafan şəhərində yerləşən bazasına pilotsuz uçuş aparatlarından bombalar atılıb. Hədəf isə hərbiçilərin yaşadıqları binalar və kazarmalar olub. Hələlik hərbiçilər arasında olan itkilər və maddi ziyan barədə məlumat verilmir. ABŞ hərbi komandanlığı da hələ heç bir məlumat yaymayıb. Suriyanın Al-Badiya 24 informasiya agentliyinin məlumatına görə isə raket zərbələri 4 qırıcı təyyarədən endirilib. Pilotsuz uçuş aparatları ərazidə kəşfiyyat iş apardıqdan sonra qırıcılar havaya qalxıb və bazaya raket zərbələri endirib. İnformasiya agentliyinin yaydığı məlumata görə raket zərbələrindən əvvəl hərbi bazanın yerləşdiyi rayonda bütün peyk və mobil rabitə əlaqəsi kəsilib. Bu da güclü radioelektron mübarizə sisteminin işə düşməsindən xəbər verir. Agentlik məlumatında deyilir ki, naməlum pilotsuz aparat zərbələrindən bilavəsitə əvvəl beynəlxalq koalisiyanın nəzarətində olan zonadan 55 km məsafədə yerləşən Ət-Tanf bazasının yaxınlığında görülüb, ardınca 4 döyüş təyyarəsi zərbələr endirib. Agentlik qırıcı təyyarələrin növünü və hansı ölkənin olmasını dəqiqləşdirməyib, ancaq ehtimal olunur ki, bu Suriya hərbi hava qüvvələrinə məxsus qırıcılardır. Rusiyanın atom elektrik stansiyasında buxar sızması olub. TASS-ın verdiyi məlumata görə, Rostov şəhərində yerləşən atom elektrik stansiyasında sızma səbəbindən ikinci enerji bloku dayandırılıb. Enerji bloku təmir üçün dayandırılıb həmçinin. Məlumata görə sızmaya baxmayaraq, radiasiya fonu qaydalar çərçivəsindədir. Gürcüstanın sabiq prezidenti Mixail Saakaşviliyə yeni ittiham irəli sürülüb. O, sərhəddi qanunsuz keçmə maddəsi ilə ittiham olunur. Gürcüstanın Interpress News portalının verdiyi məlumata görə, Saakaşvili Gürcüstana sentyabrın 28-də Odessadan gələn bərə ilə keçib. Daha sonra isə süd məhsulları daşıyan treylerdə gizlənərək Batum ətrafına çatıb. Saakaşviliyə qarşı irəli sürülən yeni ittiham təsdiqini taparsa, keçmiş prezident 4 ildən 5 ilə qədər həbs cəzası gözləyir. O, 2013-cü ildə ölkəni tərk etdikdən sonra 2 fərqli cinayət işi ilə qiyabi şəkildə mühakimə olunub və 6 illik həbs cəzasına məhkum edilib. Hal-hazırda həbsxanada saxlanılan Saakaşvilinin fiziki durumuna gəlincə isə, məlumata görə o, keçirdiyi acılıq aksiyası səbəbindən danışa və hərəkət edə bilmir. Həkimlər Saakaşvilinin həbsxanadan xəstəxanaya köçürülməsini tövsiyə ediblər. Və sonda vaxta məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə oktyabrın 22-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Gündüz yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı gözlənilir. Mülayim cənub-qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 11-13, gündüz 16-19 dərəcə isti, Bakıda gecə 11-13, gündüz 16-18 dərəcə isti.
olacaq. Atmosfer təzyiqi 772 mm civə sütunundan 767 mm civə sütununa dək enəcək. Nisbi rütubət 60-70% təşkil edəcək. Tibbi metroloji proqnozu gəlincə isə Abşeron yarımadasında metroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da bəzi mütəxəssis insanlar üçün əlverişli olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 7-10, gündüz 15-20 dərəcə isti. Dağlarda gecə 0-3 dərəcə, şaxta gündüz 0-2 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.